və dünən heç təsadüfi deyil ki, erməni mediasında da bu üç etiraz aksiyasının miqyasını əks etdirən fotolar yayılmışdı və həmən fotolarda da açıq şəkildə vəziyyət görünürdü. Bu bir ay ərzində Baqrat və onun arxasındakı qüvvələr hansısa ciddi bir uğura nail oldular, mən düşünmürəm. Sadəcə olaraq Ermənistanın müxtəlif ərazilərini gəzdilər, dolandılar, orada müəyyən etiraz aksiyaları təşkil etdilər və bu etiraz aksiyaları heç də çoxsaylı olmadı. Yəni, bir hakimiyyəti küçə etirazları ilə dəyişmək istəyirsinizsə, bunun iki mühüm faktoru var. Bir, bu etiraz aksiyalarında iştirakçıların sayı həddən artıq çox olacaq. Bu, minlərlə ölçülməlidir. Ermənistan kimi ölkədə bu 100 mini keçməlidir. Çünki əhali sayı və ölkə miqyasını nəzərə aldığımızda. İkinci məqam, hakimiyyət komandası arasında hansısa çat olmalıdır. Yəni, komandada bölünmələr olduğunda vəziyyət dəyişə bilir və etirazçılar öz məqsədlərinə çata bilir. Üçüncü, güc strukturları arasından onların tərəfində olan, onların tərəfinə keçənlərin miqyası ilə bu məsələ ölçülür. Biz hələlik bugünə qədər hansısa bir bu istiqamətdə addımları görmədik. Nə Baqratın keçirdiyi etiraz aksiyalarını, Paşinyanın 2018-də keçirdiyi aksiyalarla müqayisə etmək mümkün deyil. Çünki həmən aksiyalar bu aksiyalardan qat-qat çox sayılı idi. Və ikincisi, hakimiyyət komandası kifayət qədər hələlik monolitlik nümayiş elətdirir və Paşinyanın komandasının davranışları biraz da daha çox etirazçılara saymazyana münasibət kimi görünməkdədir. Belə ki, Paşinyan onu göstərməyə çalışır ki, yəni Baqratın və arxasındakı güclərin ona qarşı başlattığı etiraz aksiyalarının onun hakimiyyətini dəyişmək üçün yetərli deyil və ona görə o da narahat deyil bu məsələlərdə. Üçüncüsü, hüquq mühafizə güc strukturlarından hələlik hansısa bir biz hakimiyyət əleyhinə açıqlamaları görmürük. Polis demək olar ki, bütünlüklə hakimiyyətin tərəfindədir. Ordu hələlik proseslərə qarışmır və böyük ölçüdə qarışmayacaq. Çünki həm Müdafiə Naziri bildiyiniz kimi Paşinyanın ən yaxın silahdaşlarından biridir. O cümlədən baş qərargah rəisi də Paşinyana sadiq adam hesab olunur. Və digər 5-ci kolonna adlandırılan Rusiya meyilli hərbçilərin bir çoxu ya təsirsiz hala gətirilib, ya da onlar öz vəzifələrindən kənarlaşdırılıb. Bu baxımdan Baqratın dünən irəli sürdüyü 4 günlük miting tələbi və 3 addım olaraq bəyan etdiyi özünün addımları hansısa bir ciddi nəticəyə gətirəcək deyə düşünmürəm. Sadəcə olaraq hansısa sürprizlər, bu çox az ehtimal olunan bir sürpriz ola bilər. Bu qeyd etdiyimiz faktorlardan dolayı, yəni güc strukturlarından kimlərsə, hansısa qruplar bura qoşula bilər ki, o da istisnadır böyük ölçüdə. Yəni, mən düşünmürəm ki, yaxın 4 gündə Ermənistanda vəziyyətin kritik hala qədər gərginləşməsi baş versin və nəzərə alsaq ki, bayaq siz də müzakirə edirdiniz. Artıq Güney Qafqaz, xüsusilə də Ermənistan məsələsi Makronla Biden arasında müzakirə olunur və bugün Amerika Birləşmiş Ştatlarının nümayəndəsi də Ermənistana səfərə gələcək ki, bu da bir formada həm də Paşinyan hakimiyyətinə dəstək deməkdir.